Hər birinizə salam dostlar, kanalıma xoş gəldiniz. Bugün Novruz bayramıdır və bugün münasibətilə hamınızı bir-bir təbrik edirəm. Dedim, Novruz bayramı gəlmişkən bugün gözəl bir vlog çəkim. Bugün baxaq, inşallah. Əslində yağış yağır, amma od qalamağa çalışacaq. Bu arada havanı da sizə göstərim. Soruşa bilərsiniz ki, bura haradır, bura dostlar Xaçmazdır. Yəni, mən özüm Xaçmazdanam, sadəcə universitetə görə müvəqqəti olaraq Bakıda qalıram. İndi Novruz bayramı olduğuna görə Xaçmaza gəlmişəm və bugün od qalayacaq, nələrsə axı maraqlı bir vlog olmasını istəyirəm. Baxaq indi başımıza nə gəlir. Yağış yağır, amma biz yenə də od qalamağa çalışacaq. Baxaq, çox danışdım, bilirəm, amma biraz həyəcanlıyım ona görə. Bu arada hələ 314 abunəyi, əgər abunə olmamışsa kanalıma, indi abunə ola bilərsiniz. Adım lazım deyil, bir Emin adında dostum var. Mənə söz verib ki, əgər 1000 abunəni keçsəm, mənə tort alacaq. Ona görə həvəslə 1000 abunə olmağımı gözləyirəm ki, Eminə tort aldırım. Belə, indi axşamı gözləyirəm ki, biraz hava qaralsın, tonqalı onda qalamaq lazımdır. Amma bu yağışlı havada quru odunu falan haradan tapacam, heç bilmirəm. Amma baxaq, bir tər tapacam və o odu bugün qalayacam. Yəni, bu Novruz bayramının da ən yaxşı yanı bu pişirilən şəkər bura, paxlava falan deyə. Ops, bəli dostlar. Dedim, hər dəfəsində belə biraz, necə deyərlər, videolarda biraz belə rəsmi falan danışıram. Dedim, bu dəfə biraz məni doğal ortamımda görün türklər demişkən. Bugün, dedim, biraz söhbətli videosu çəkin. Bu yaxınlarda inşallah aprelin 4-ü kanalımın 2 yaşı olacaq. 2017-ci ildə açmışam. Lakin videolar çox gec-gec atdığımdan həm izlənmələr aşağıda, həm abunə sayım çox aşağıdır. Ona görə biraz narahatam, yəni kanalın gedişatından. İndi videoları biraz daha düzənli atacam ki, izlənmələr də artıq yerinə otursun, yaxşılaşsın. İnşallah aprelin 4-ünə kimi kanal biraz inkişaf eləsə, lap əla olar. Amma hələ ki, gedişdən biraz narazıyam, çünki videolar çox az izlənir. Bildiyiniz kimi, əvvəl bilgi videoları falan paylaşırdım. İndi isə istəyirəm ki, biraz daha çox əyləncə videoları və sizin işinizə yaraya biləcək videolar və incələmə videoları çəkim. İndi baxaq, inşallah ilərləyən zamanlarda daha keyfiyyətli, daha gözəl videolarla qarşınızda olmaq istəyirəm. Nəsə, bu qədər. Axşam tonqalı yandırma rəfəsində falan görüşərik. Sağ olun. Bu da mamanın qonaqlar üçün bəzədiyi süfrədir. Əslində, heç nə götürmək olmaz, amma sənəni böyüməyib belə. Balıcı qal. Oy, oğla, böyüyəcəksə səndən. İndi çıxdım həyətə, amma həyətdə təmir işləri gedir. Ona görə burada heç nə qalaya bilməyəcəm. Baxın, küçədə nəsə qalasam qalayaram, amma quru taxta yoxdur heç yerdə, amma hamısı yaş olub. Baxaq, əgər nəsə tapa bilsəm, axşam üçün yığmağa çalışıram. Hər tərəfdə yanmıyor işin. Ayaqqabılam da Bakıda bir ay geyinim heç vaxt, yəni çikləmir, amma bura gələn bir gün geyinim. Vəziyyət pis gündür. Yəni, belə. Baxaq, hələ taxt-taxt arışındayıq. Nəsində gəldim burada. Gördüm, ata kebab pişirir. Gəldim, haz oldum ömrünə. İndi buradayım hələ ki. Soyuqdur hava dəhşət. Bu otdan adım bilən var. Nəsə yeməli otlardım, amma burada yetişdirir bunları. Mən də bunu belə sonra yiyirəm. Mənə ləzzət gəl. Dostlar,
mesela kebabın yanında çok dayandım dedim, biraz da gedim. Tongal kalayan dostlarıma kömür edeyim. İndi çıxıram bayra. Gedim biraz tongalın da kalanmağında, kurmağında kömür edeyim. Tezden qayıdacağım evə. Bu da tongal. Baxaq necə yanacaq. Salyarka, benzin var evdə, benzin gətirərəm. Bunu nəsə benzin kimi şey daha yandı, maddə töküm. Axşam üçün hazır olsun. Axşam od vuranda rahat yansın deyə. Nəsə tongalı düzəltdi indi. Gedirəm yeməyimi falan yeyim. Axşam kef var. O odunlar yanana qədər. Səhərə kimi yanar məncə. İndi baxaq. Gedək baxaq kebablar nə oldu. O sabunlar da hazır olurmuş. İndi birazdan yeməyimi yeyim. Çıxacağım bayra bunları. Birinci yiyim, sonra sırada tongal var, gedim onu da yandıraq, onu da çəkib sizə göstərəcəm. Bu da mənə heç neydə kömək eləməyən qardaşım. Niyə kömək eləmirsən mənə? Aynen. Niyə? İçin, için. Necəsən biri? Təbrik edək zübəyicilərimi. Təbrik edək. Elə bu? Hı. Biraz çoxdur, dolu. Arı mən səhələ də təbrik edəmkəm. Bayaqdan bu pişirməyə heç əziyyət çəkirəm. Bə sən heç nə kömək eləmədən, indi bunu hamısını yiyəcəksən, heç vicdan əzabı çəkirsən. Bugünün hər anını çəkirəm. Bu da papaq atıblar bizə, mama doldurur üçün. Ver parmağını koyayım. Aparım bunları. Dıdın dıdın. Koy al bura. Hoppa. Neyse dostlar, yemeğimi de yedim indi. Sıra tongalda da indi çıkacağım. Baxaq. Tongalımız necə yanacaq? Əslində kötüylər yaşıydı. Prosta benzin falan tökəcək üstündəki yaxşı yansın. İndi gedim. Tongalda da kömək edeyim. Tək edəməsinlər. Ayaqqabılarımı giyinim birinci burada. Ops, baxaq. Yallah. Soyuq, soyuq, soyuq. Bu da ot. Geçen yanır. Belə, bomba kimi. Ali. Ali Rıza, sen de gel bura. Kanala koyacağım he bunları. Gəlin bir siz de görsünlər. Olu. YouTube kanalı. Haa. Cəhənnəmdən amıya salamlar. Əli. Əli, Əli məşğul, Əli məşğuldur. Məsələn, sifətimizə bax. Safsan. Gəl bir də şəkil çək. Gəl, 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 gəl. Da belə qalsın. İndi Əli reizlə gedirik stullara gətirməyə. Rahat oturaq deyə. Əli. Salam meyik. Əli kamera görəndə. Salam meyik. Burada bizdə otdan sorumlu Ali Rıza reis. Ali Rıza bey, nə yapıyorsunuz? Tadınız kaçmasın Ali Rıza bey. Dostlar, dünən çox yorğun olduğundan videonu bitirə bilmədim. Yəni, ona görə bu videonu çəkirəm. Yəni, dünən axşam edə də bir şey olmadı. Yəni, tongal qalandı falan. Sonra hamı öz evinə dağılışdı. Çox yorğun olduğundan yatıb qalmışdım. Əgər vlog xoşunuza gəldisə, bəyənib kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşənə dək. Sağ olun.